Bakıda məşhur idmançı qətl törədib. Avqustun 30-u saat 08:10-da 1980-ci il təvəllüdlü Mustafayev Vüqar İlhamoğlunun aldığı xəsarətlər nəticəsində xəstəxanada ölməsi barədə Xətai rayon prokurorluğuna məlumat daxil olub. Belə ki, Xətai rayonu Xocalı prospektində yerləşən İAŞ obyektində mühafizəçi işləyən 1987-ci il təvəllüdlü Şahbazov Orxan Rəhmanoğlunun aralarında yaranmış mübahisə zamanı Vüqar Mustafayevi döyməklə qapalı kəlləbeyin və baş beynin ağır dərəcəli əzilməsi xəsarətləri yetirilməsi və nəticədə sonuncunun xəstəxanada almış olduğu xəsarətlərdən ölməsi müəyyən edilib. Bildirilir ki, müştərini döyüb öldürən Orxan Şahbazov uzun illər fitness məşqçisi kimi çalışıb və tanınmış şəxsdir. Şahbazov sosial şəbəkələrdə kifayət qədər tanınır. O, bir sıra məşhur simaların özəl mühafizəçisi olub. Qətli yetirilən Vüqar Mustafayev isə uzun müddət Ukraynanın Azərbaycandakı səfirliyinin əməkdaşı işləyib. Faktla bağlı Cinayət Məcəlləsinin 126.3 üyəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Hadisənin hansı səbəbdən baş verdiyi araşdırılır.